Es el çota. Paterazmit 44 günlük müharibədə yaralanması Hayk'ın sağlamlığına ciddi zərbə vurub. Onun həyatında göyərçinlərə sevgisindən başqa hər şey dəyişib. Azərbaycanlı həmsərhəd Görüs bölgəsinin Kornizor kəndində yaşayan Hayk vaxtının çox hissəsini göyərçinləri ilə birgə keçirir. Bəsən toğalır. Badarəvə taqi. Müharibədə ağır yaralanan, 28 gün ümitsiz və huşsuz durumda komada olan Hayk nə müharibədən, nə göyərçinlərindən, nə də yeni işindən danışacaq. Viravur verir, matagasi verir. Bu verir. Hayk'ın danışmaqla heç arası yoxdur. Çöyə sağın xüsat. Sahilə paterazm çiz qısvats. Stıx qısvats artan paterazm. Hayk'ın ailesi için müharibə başlayıb ancaq hələ bitməyib. Neç kəm asım 44 soru yapadır asım. Es paterazm es hamar çımahir. Anası deyir ki, Hayk Suqovşanda 5 ayın əskəri olanda müharibə başlayıb. Gün boyu 1-2 dəqiqəlik də olsa əlaqə saxlaya bilirmişlər. Ta ki, oktyabrın 24-nəcən. Həmin gün Hayk'dan zəng gəlməyib. İraq belə Yerevan hivandanosları manekav. Manekav astığı qum carəc. Bəzdə angitakic. Bu vaxt həkimlər Hayk'ın durumunu kritik sayırdılar. Mərmi qəlpələri başını, gözünü, ayağını zədələmişdi. Deyirdilər ki, ola bilər ki, heç yeriməsin, görməsin, danışmasın. 21 yaşlı gənc 9 dəfə əməliyyat olunub. Sol ayağı metal konstruksiya içindədir. Başından aldığı yaraya görə bir qolu işləmir. Başında hələ də qəlpələr var. Həkimlər ona o vaxt demişdilər ki, Ermənistanda həmin qəlpələri çıxarda biləcək mütəxəssislər yoxdur. Bunu çox riskli əməliyyat sayırdılar. Arıqç. Hər 90-ı cərixə duvar gələs, kes mart hətə gələm. Onz qara saxtarız. Tanın ara haxtarəl. Aprımın kəli. Ana, şükür ki, oğlum yanımdadır, deyib özünə ürək dirək verir. İnanır ki, oğlunun müalicəsi tezliklə nəticə verəcək. Lüsinə deyir ki, rayon yerində ancaq fiziki iş görməlisən, heyvan saxlamalısan, əkin biçinlə məşğul olmalısan. Narahatdır ki, oğlu neynəyəcək. Bəs inkinəl güğü sirma. Yerəvəs viravorumiz heto aveli şata uzun mınastıq. Hayk deyir ki, şəhər çox tünlükdür. Şəhər istəmir. Ənvər ez yuğatiyəm, o ənvər kim olum ki nə? Andrey Davityan bir təşəbbüslə çıxış eləyib. Kornizorda şəxsən Hayk üçün bir layihə başladıb. Kənddə kitabxana açmağa qərar verilib. Orada da bir işçi olmalıdırsa elə Hayk olacaq. Əsas məqsəd də odur ki, Hayk fiziki iş görməsin. Dimum əm qərəl haman kapetaran, baron Ğulunsin. Mod miyamiz basəlüc heto, ayn im naxadzərnությունը, İrəqanüçün dərçəv. Ayda 68 min dram, təxminən 250 manat maaş da ayırıblar Hayka. Qırmızı xaç təşkilatı isə məktəbdə bir otağı təmir eləyib. İndi kitab toplamaq üçün işlər gedir. Yev postov, yev hamagyugatineriz mək əs vərçərəs marzayın qradaranız və çarşı qıdor girkə bərəl. Dər nəyev 2000 qıdor girk pətkə noriz bərvi. Yerb haytaral vəz asdən qradaranız təxsma masin, yev qırka havaki. Bazum arzakankner ստացանք, yev անհատների կողմից, yev հասարակական կազմակերպությունների կողմից. Եվ դեռ շարունակվում է գրքահավաքը։ Kornizor icmasının rəhbəri Karamyan deyir ki, əllərindən gələni eləyəcəklər ki, Hayk kənddə qalsın. Kornizor bu müharibədən sonra sərhədyanı kəndi olub. Azərbaycanda 22 kilometr sərhədi var. Kənd sakinlərinin istifadə elədiyi tarlalar, otlaqlar Azərbaycanın nəzarətinə qayıdıb. Kəndi tərk eləmək istəyənlər az deyil, amma Hayk deyir ki, səbirli olsunlar. Tox hamper en asum e Hayk. Uf, yerand, hamperutyun. Etkana hələ ver. Kəndin kitabxanaçısı hər gün işə gəlir. O kitab oxumur. Kitablarla öz göyərçinləri kimi davranır. Quş, inçbəsir ağavninərin.